Baş nazir Əli Əsədov növbədənkənar parlament seçkilərində səs verib. O, 7 saylı səbali seçki dairəsinin 2 saylı seçki məntəqəsində səs vermə hüququndan istifadə edib. 125 seçicimizə, kimlərə ki, xalqımız və seçicilər etimad göstərir, onlara uğurlar. Dövlətçiliyimizin idarə olunmasında vacib qolu olan qanunvericilik orqanın formalaşmasında və qanunlarımızın qəbul olunmasında parlamentin misilsiz xidmətləri var. Qeyd edək ki, seçkilər ölkə üzrə 125 seçki dairəsinin ərazisində formalaşdırılmış 6478 seçki məntəqəsində keçirilir. Səsvermə saat 19-a dək davam edəcək.